Aprel döyüşlərinin iştirakçısı, ali təhsilli gəncimiz, könüllü cəbhəyə yollanan kəşfiyyatçı, snayperlə başından vurulan vətən oğlu və nəhayət ölümündən sonra vətən uğrunda medalı ilə təltif olunan şəhidimiz. Vüqar Məmmədov 26 illik ömrünə bu şərəfli qəhrəmanlıq hekayəsini sığışdıra bilib. Sumqayıtdan olan iqidimiz vətən müharibəsində 12 gün düşmənə aman vermədən vuruşub. Keşfiyyatçı şəhid Vüqar Məmmədovun qəhrəmanlığı bu gün dillərə dastan olub. Zəng gəlirdi, hər şey yaxşıdır, narahat olmuyor. Gedirik vətən torpaqlarını azad eləməyə, bizdən narahat olmuyor. Ondan sonra 27-sindən döyüşlər başlanan gündən döyüşə atıldılar. Qəhrəmanlıqla Füzuli rayonunda, Cəbrayıl rayonunda döyüşlərdə iştirak elədilər. Hətta orada kəşfiyyat bölümünə yazılıb, bizim xəbərimiz olmayıbdı heç nədən. Bizə də hər zəng eləyəndə deyirdi ki, narahat olmayın, burada hər şey yaxşıdır, siz özünüzdən müğayət olun. Biz də narahat olmayın, tüm torpaqlarımızı alıb geri qayıdacaq. Bakı Dövlət Universitetinin İlahiyyat Fakültəsini bitirən qəhrəmanımız hələ diplomunu ala bilməsə də ən yüksək məqama, şəhidlik zirvəsinə ucalıb. Düşmən qarşısında canını sipər edən iqidimiz öz arzusuna çatıb, onu bu dünyaya bəxş edən Əsmər ana da belə düşünür. Müəllimlər arasında da, dekan arasında, bütün o rektorluqda özünə bir hörmət qazanmışdı ki, həqiqətən bir dəfə məktəbə çağırdılar bizi valideynləri. Biz fikirləşdik, görəsən niyə çağırıblar? Həqiqətən ki, uşaq neyini orada? Yəni, orta məktəbdə 11 il oxuyub, 11 dənə orada mənfi cəhət, yəni bir nəsə yersiz hərəkət olmayıb. Mən getdim, düzünü deyim, biraz da çəkinə-çəkinə ki, görəsən niyə dekan məni çağırıb məktəbə? Deydi uşağınızı tərifləmək üçün. Yerdə qalan tələbələrə göstərmək üçün ki, bizim belə bir tələbəmiz var. Amma çox təəssüf ki, fəxri diplom alacaqdı, amma hələ almaq ona nəsib olmadı. Gedib alaram, amma narahat olma, gedib alaram. İşdən vaxtım yoxdur, işləyirəm. Hər deyəndə bir şey dedi. Torpaqlarımız tam azad olmayana qədər mən də rahat ola bilmərəm, deyib Vüqar. Artıq rahat oyu, vətən oğlu. Torpaqlarımızın azad olunmasında sənin də payın var. Şəhid olandan 3 gün, 4 gün sonra idi. Gördüm, həqiqətən cənnətdədir. Ondan sonra heç yuxu da görmədim. Bir qələbə çalındı, aynı onu. Səhərə can oyaq qaldıq, dedim torpaqlar alınıb. Səhər tezdən durduq, getdik bacısı ilə, atası ilə qəbir üstə. Şəhidlər xiyabanını hamısını ziyarət elədik. Hamısına dedik, bala, gözünüz arxada qalmasın, qanınız yerdə qalmadı. Torpaqlar alındı, rahat uyuyun indi siz. O gecə yuxuma girdi. Mama, nə olar dedi, az ağlayın, daha ağlamayın. Mənim yerim rahat oldu indi. Amma təbii ki, evlat acısı bambaşqadır. Qəhrəmanımızla indi hər kəs qürur duyur. Görürlərdə taxt quran Vüqar üçün ən çox darıxanlardan biri də bacısıdır. Bugünün özündə də qardaşım üçün çox darıxıram. Amma o ən gözəl zirvəyə ucalıbdır, şəhidlik zirvəsinə. Bundan sonra da onun üçün darıxacam. O bizə, iki bacıya dəstək idi. Nə çətinliyimiz olsa bizə yardım edirdi. Yəni mənim dərslərimdə nə çətinliyim olsaydı hər zaman kömək edirdi. O hər zaman yəni arxa dururdu mənə. Bundan sonra da onun üçün çox darıxacam, düzdür. Nə qədər çətin olsa da, amma ən gözəl zirvəyə ucaldı, şəhidlik zirvəsinə. Allah bütün şəhidlərə rəhmət eləsin. Keşfiyyatçı Vüqar Məmmədov Füzuli rayonunda gedən döyüşlərdə düşmənin açdığı snayper ateşi ilə başından yaralanıb. O, qəhrəmancasına döyüşərək şəhid olub. İndi qəhrəmanımız Sumqayıt şəhər Şəhidlər Xiyabanında uyuyur. Vüqar Məmmədov Prezident İlham Əliyevin sərəncamı ilə ölümündən sonra vətən uğrunda medalı ilə təltif olunub.